Hər kəsə salam, kanalıma xoş gəlmisiniz. Əməkdar artist Elnarə Abdullayeva qazımızın toyunda iştirak edib. O videonu sosial media hesabından paylaşıb. Qeyd edək ki, toy məhərrəmlikdən öncə baş tutub. Əsl Azərbaycan oğlu, əsl Azərbaycan vətəndaşı olan Əhmədin toy günüdür. Xoş gəlmisiniz, gələn ayaqlarınız var olsun. Bugün burada əyləşməyimiz, rahat əyləşməyimiz həmin bu qazilərin canı, qanı bahasına başa gəldi. Allahın bugünlə şükür ki, əziyyətləri yerdə qalmadı. Bu dəfə bu insanların, bu zəhmət çəkən insanların əziyyəti yerdə qalmadı. Allahın bugünlə şükürlər olsun. Və sözsüz ki, hər birimizin, Əhməd, hər birimizin borcudur, hər birimizin necə deyərlər, bir əyərləri vəzifəsindən, sənətindən asılı olmayaraq sizə xidmət eləmək, sizinlə qürur duymaq, sizinlə bu dünyaya, sizin gözlərinizlə baxmaq hər birimizin borcudur, hər birimiz bugün sizin gözünüzlə baxır dünyaya. Və şükürlər olsun ki, başda dövlətimizin rəhbəri və bizi qoruyan, bizlər üçün canından, qanından keçən şəhidlərimiz və qazilərimiz. Allah sizləri var eləsin, Allah şəhidlərimizə rəhmət eləsin. Və onların ailələrinə, nə bilim, Allah o qədər səbir versin ki, Allah-u Teala onların da qalan...